Milli Məclisin növbədənkənar iclası keçirilib. İclasın əsas mövzusu 2022-ci dövlət büdcəsi haqqında qanun layihəsinə dəyişiklik edilməsi olub. Həmçinin Azərbaycan və Qırğızistan Dövlətlərarası Şurasının yaradılması haqqında memorandum təsdiq edilib. Ətraflı sıradakı materialdır. İclasda məsələ çox, vaxt isə azdır. Buna görə də cari məsələlərin müzakirəsi təxirə salınır. Gündəlikdə ilk üç layihə bu ilin dövlət büdcəsi haqqında qanun layihəsinə dəyişiklik edilməsi ilə bağlıdır. Nəticədə büdcə gəlirləri 2,381,8 milyon manat, xərcləri isə 2,424,8 milyon manat artırılır. Onu da qeyd edək ki, qanun layihəsinin komitədə müzakirəsi Şuşa şəhərində keçirilib. Bu səfər bizim üçün həm də büdcədən ayrılan vəsaitlər hesabına işğaldan azad olmuş ərazilərdə Azərbaycan dövlətinin həyata keçirdiyi bərpa quruculuq işləri ilə yaxından tanış olmaq imkanına yaratmışdır. Artırılan gəlirlərin 65%-nin qeyri-neft, 35%-nin isə neft gəlirləri hesabına formalaşacaq. Büdcənin prioritet xərc istiqamətləri müdafiə, ərzaq təhlükəsizliyi, işğaldan azad edilmiş həmçinin vətən müharibəsi zamanı düşmənin raket hücumları nəticəsində zərər görmüş ərazilərin bərpası və sosial müdafiə sahələridir. Pandemiya sona yetmək üzrədir və xəstələnənlər və digər itkilərimiz də demək olar ki, tamamilə aradan qalxmaq üzrədir. Buna görə də həmin xərcləri azaldılır. Əksinə, bizim uşağın doğulmasına görə Cənab Prezidentin tapşırığı ilə bizim də qanunvericilikdə də biz dəyişiklik etmişdik. İlin əvvəlində 200 manatlıq müavinəti 300 manata qaldırılmışdır. İclasda həmçinin Azərbaycan Respublikası və Qırğız Respublikasının Dövlətlərarası Şurasının yaradılması haqqında memorandum da təsdiq edildi. Milli Məclisin növbəti növbədən kənar iclası yekunlaşmaq üzrədir. İclasın gündəmində olan əsas məsələ isə Azərbaycan Respublikasının 2022-ci il dövlət büdcəsi haqqında qanun layihəsinə dəyişiklik məsələsi oldu. Beləliklə, büdcə zərfinə dəyişiklik ikinci oxunuşda təsdiqləndi. Fidan Şakirqızı, Rüfət Əliyev, İTV Xəbər.